Qəzaya uğrayan təyyarə Qroznyaya qədər olan uçuş hissəsində tam uçuşa yararlı vəziyyətdə olub. Mühərriklərinin hər ikisi qəza anına qədər texniki problem olmadan çalışıb. Təyyarə Bakıya qayıtmaq istərkən vurulub. Təyyarənin idarəetmə sistemləri itirildikdən 8 dəqiqə sonra kovyor əməliyyatı barədə məlumat verilib. Bu barədə məlumat Azalın Aktauda qəzaya uğrayan təyyarəsi ilə bağlı təhqiqata dair ilkin hesabatda yer alıb. 53 səhifəlik ilkin hesabatın detalları ilə bağlı daha ətraflı əməkdaşımız məlumat verəcək, baxaq. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi Azala məxsus Embraer 190 tipli sərnişin təyyarəsinin dekabrın 25-də Aktau hava limanı yaxınlığında qəzaya uğraması ilə bağlı məlumat açıqlayıb. İlkin hesabata əsasən təyyarə uçuşa başladıqda və Qroznyaya qədər olan uçuş hissəsində tam uçuşa yararlı vəziyyətdə olub. Eyni zamanda hava gəmisinin mühərriklərinin hər ikisi qəza anına qədər hər hansı texniki problem olmadan çalışıb. Lakin təyyarə Rusiyanın hava məkanında, o cümlədən Qrozny hava limanı üzərində uçuş əməliyyatları zamanı GPS siqnallarını itirib. Hesabatda artıq bu zərbələrin, yəni raketlərə məxsus olan qəlpələr kifayət qədər təyyarənin daxilində olduğunu qeyd edib. Təyyarə idarə etməni məhz həmən o kənardan vurulan raketin qəlpələrin nəticəsində baş verdiyini təsdiqləyib. Bu təyyarə lazım olan texniki təmir işlərini vaxtında keçirmişdi. Bunların hamısı hesabatda öz əksini tapır. Azal təyyarəsi hava şəraitinin əlverişli olmaması səbəbindən Qrozny üzərində ikinci enişi yerinə yetirə bilmədikdən sonra kapitan Bakıya qayıtmaq barədə qərar verib. Bu qərarın qəbul edilməsindən sonra Qrozny üzərində 24 saniyə aralıqla 2 dəfə kənar səsin gəlmə faktı qeydə alınıb. Birinci kənar səsdən 4 saniyə sonra 3-cü hidravlik sistem, 6 saniyə sonra 1-ci hidravlik sistem, 21 saniyə sonra isə 2-ci hidravlik sistem funksionallığını itirməklə sıradan çıxıb. Hava gəmisinin füzulyajında aşkarlanan zədələrin kənar obyektlərin təsiri nəticəsində formalaşdığı ortaya çıxıb. Təyyarənin korpusunda dəlib keçən və arxa hissəsində, xüsusilə şaquli və üfüqi stabilizatorlarda çox sayda, həmçinin sol qanadda və sol mühərrikdə kör zədələrin olması aşkar edilib. İlkin hesabatda hava gəmisinin quşlarla toqquşmasına işarə edən hər hansı fakt barəsində məlumat təqdim edilməyib. Təyyarənin əsas idarəetmə sistemləri itdikdən 8 dəqiqə sonra əlaqələndirici dispetçer kovyor əməliyyatı barədə Qroznyaya məlumat verir. Oksigen balonunun partlaması ilə bağlı faktı ehtiva edən hər hansı bir məlumat isə qeyd olunmayıb. Bu ilkin hesabat birmənalı olaraq Azərbaycan tərəfinin bu vaxta qədər sürdüyü versiyanı təsdiq elədi. Vaxtla göstərilir ki, Azərbaycan təyyarəsinə zərbə endiriləndən sonra Rusiya tərəfi öz ərazisində həmən o xalça əməliyyatını elan etmişdi. Bu məsələlərin hər üçü də birmənalı olaraq göstərir ki, bu təyyarənin vurulmasında günah Rusiya tərəfindədir və hesabatda olan faktlar da bunu artıq təsdiqləyir. Qeyd edək ki, Chicago Konvensiyasına əsasən ilkin hesabat hazırlandıqdan sonra qəzanın səbəbləri ilə bağlı qəza tarixindən bir il ərzində yekun hesabat hazırlanmalıdır. Həmin yekun hesabatın hazırlanması ilə bağlı Qazaxıstan və araşdırmada iştirak edən digər dövlətlər tərəfindən işlər artıq başlanılıb.